7 yaşlı uşağın ölümündə təqsirləndirilən idmançı 30 yaşlı Mehman Xəlilovun məhkəməsi yekunlaşıb. Xatırladım ki, hadisə ötən ilin aprel ayında qeyd alınıb. 7 yaşlı Fərid Bakarov Avropa oyunlarının bürüz mükafatçısı, tanınmış idmançı Mehman Xəlilovun keçirdiyi sambo məşqləri zamanı ağır xəsarət alıb. Mehman Xəlilov az yaşlıya qarşı təhlükəli fənd işlədib və 7 yaşlı Fəridin başı bədəninin altında qalması səbəbindən boynu qırılıb. Uşaq xəstəxanada dünyasını dəyişib. Mehman Xəlilovun məhkəmə istintaqı Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Fəhmin Hümbətovun sədrliyi ilə keçirilib. Təqsirləndirilən şəxs məhkəmədə hadisənin ehtiyatsızlıqdan baş verdiyini bildirib. Hansı insan kameranın altında bilə bilər, bura görək uşağının neyse qisasına var və yaxud da hansısa bir fikir ola bilər. Yəni, sadəcə mənim başıma sadəcə bir işi gəlir, mən bu bilərək də eləməmişim. Mən onu götürüb komissiyada atamışam, gəlir özümü təslim olmuşam. Demişəm, mənim qalıb belə bir şey. Sadəcə mən bilərək də eləməmişim, mənim başıma iş gəlir. Birincisi, mən o tərbiyyə almağa bilək, mən qalacağım, yesi döyürəm ki, mənim anam atam o tərbiyyə verilmir ki, mən körpə uşaqdan durum, nəsə, körpə uşaqa qarşı nəsə, xoşa gəldim, nəsə hərəkət edin, ya o bilə-bilə alınırım, nəsə bir şey edin ki, ona nəsə olsun. O tərbiyyəni yesi döyürəm. Sadəcə bir qəzadır, bir bədbəxt bir hadisədir, gəldi mənim başıma. Əlbim, mənim üçün orada şeytan gəlib, o körpə balazım, mənəcəl gəlib. Gəldim, bizim başımızda partladı. Bayraq da aldırmışam, dünya kubakı aldırmışam, Avropa oyunlarında elməni aldırmışam, dəfələrdə elməni idmançılar qalib gəlmişəm. Mən elə bir idmançı döyürəm mən, elə bir insan da döyürəm. 15 dəfə Azərbaycan birincisinin qalibi olmuşam. Dünya kubakı aldırmışam, 2 dəfə Avropa çempionatına üçə çıxmışam. 2 dəfə dünya kubakı aldırmışam, üçə çıxmışam. Mehman Xəlilova Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsinin 2 bəndi ilə ittiham elan edilib. Məhkəmə Mehman Xəlilovu xüsusi amansızlıqla köməksiz vəziyyətdə olan adamı öldürmədə təqsirli bilib. Xəlilov Mehman Mehranoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.4 və 120.2.9-cu maddələrini nəzərdə tutulmuş cinayət əməllərini törətməkdə təqsirli bilinsin və ona 19 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Xəlilov Mehman Mehranoğluna təyin edilmiş azadlıqdan məhrum etmə cəzasını ciddi rejimli cəzaçəkmə müəssisəsində çəksin. İbtidai həbs müddəti cəzaçəkmə müddətinə daxil edilməklə Xəlilov Mehman Mehranoğlunun cəzaçəkmə müddətinin başlanğıcı 1 may 2023-cü tarixlərində hesablansın. Xəlilov Mehman Mehranoğlu barəsində seçilmiş həbs qətimi kəmtədir, hökum qanun qüvvələrinə dəyişdirilməz. 20 gün müddətində apellyasiya şikayəti verə bilərsiniz. Aydın oldu, hökumdan apellyasiya qaydasına şikayət etmədiniz verilməkdə həmin hüquq sonrakı qanun qüvvələrinə dəyişdirilməz. Məhkəmə iclası bağlısın.